you guys know what happened to the Russian tank. The Russian tank going to take it out. Kiyev istiqamətində gedən döyüşlərdə Ukrayna ordusu ilə birlikdə işğalçı Rusiyaya qarşı döyüşən Amerika Birləşmiş Ştatlarından gəlmiş könüllülərin görüntüləri yayımlanıb. Döyüş əməliyyatlarının qızğın nöqtəsindən olan görüntüləri sizə təqdim edirik. Welcome to America! Welcome to America! Another day in paradise. Got a couple guys that got shot just a little while ago. Going to the rear with a tank. Got my man right there, my commander. He's got the USA patch on his shoulder. Got burning buildings. We got mortars. We got rockets. We got all the fun stuff to make it a beautiful day.